İndi isə təfərrüatıyla Prezident İlham Əliyev Qurban Bayramı münasibətilə Azərbaycan xalqını təbrik edib. Sizi və dünyanın müxtəlif köşələrində yaşayan bütün soydaşlarımızı müqəddəs Qurban Bayramı münasibətilə ürəkdən təbrik edir, ən xoş arzu və diləklərimi yetirirəm. Dünya müsəlmanlarının mənəvi həmrəyliyinin təcəssümü olan Qurban Bayramında mömin insanlar Allah və din yolunda hər cür fədakarlığa hazır olduqlarını nümayiş etdirmək fürsəti qazanır, uca yaradana yaxınlığın sevincini yaşayırlar. Bəşər mədəniyyətinə və elmi fəlsəfə fikir xəzinəsinə misilsiz töhfələr vermiş Azərbaycan xalqının dünya görüşünün təşəkkülündə və milli mədəni inkişafında İslam dini mühüm mərhələ təşkil edir. Ayrı-ayrı xalqların və dinlərin mənsublarının mehriban ailə kimi yaşadığı ölkəmizdə qarşılıqlı hörmət və etimada əsaslanan nümunəvi birgə yaşayış mühitinin formalaşmasında və etnik mədəni müxtəlifliyin günümüzə də qorunub saxlanmasında mütərəqqi İslami dəyərlərin rolu danılmazdır. Dini bayramlar, o cümlədən qurban mərasimləri cəmiyyətimizdə milli mənəvi birliyin, xeyirxahlıq və mərhəmət duyğularının təntənəsinə çevrilir. Bu mübarək bayram günlərində ölkəmizin hər yerində geniş xeyriyyəçilik və sosial yardımlaşma tədbirləri həyata keçirilir, şəhidlərimizin ölməz xatirəsi ehtiramla yad olunur. Xalqımızın firavanlığı və əminamanlığı naminə etdiyimiz duaların və kəsdiyiniz qurbanların Tanrı dərgahında qəbul olunması diləyi ilə bir daha hər birinizə səmimi təbriklərimi çatdırır, ailələrinizə firavanlıq, süfrələrinizə xeyir, bərəkət arzulayıram. Qurban bayramınız mübarək olsun deyə Prezident İlham Əliyev təbrik məktubunda vurğulayıb.